mi ya salam. Bugün ben Ankara'dayım. Ben çoklu çay içeceğim ve lezengi yiyeceğim. Gel. He, Hac Elvis Azerbaycan'ın cənubuna üst tutub. Ölkəmizin cənub mirvarisi sayılan Lənkəran şəhərinə qonaq gəlib. Maraqlıdır. Görəsən səyyahı burada hansı maceralar gözləyir? Yəqin bayaqdan siz də elə bu barədə fikirləşirsiniz. Elə isə gəlin anonsu izləyək. Paytaxt Bakıdan Lənkərana qədər olan məsafə 268 kilometrdir. Rayonda 2 şəhər, 8 qəsəbə və 83 kənd var. Lənkəran şəhərinin əski adı Ləngərkünən olub. Bu sözün mənası lövbər yeri, yəni liman deməkdir. Rayonun rütubətli subtropik iqlimi var. Elvis, nəyə görə düz yolla getmirsən? Axı yıxıla bilərsən. Sonra səni xəstəxanaya aparmaq məcburiyyətində qalarıq. Ne olub, ne olub, ay yetim, ne olub? Bunu böyle yemezler, bunun içinde tiken var. Kıbı yok. Yavaş yavaş yiyin. Kıbı yok. Korkuram. Bilirsiniz, Elvis niye deniz kenarını üst tuttu? Bilmirsiniz, ama ben yaxşı bilirim. Yəqin fikirləşir ki, dənizin sahilində balıqçıya rast gələrəm, qarnımı doyuraram. Bu Nigeriyalı səyyah heç də az bilmir. Canını hər şeydən çox istəyir. Amma mənə elə gəlir ki, balıqçı hələ ov eləməyib. Selam aleyküm. Necəsiz? Necəsiz burada? Balık tuturam. Balık? Haa, yakşı, yakşı, yakşı. Açmışam, ver bana. Ben de balık tuturam. Ha, ha. Öyle tut. Öyle tut. Öyle tut. Bela. Parmağı koy bura. Bunu açtım. Aha. Bunu atandan sonra bırakarsın. Bunu tut da, bunu böyle tut. Evet. Atandan sonra parmağını götürersen. Aa, asandı yoksa çatındı? Asandı. Asandı. Uyda. Yaz kaldı yukarıya. Yukarıya kaldı yukarıya. Hele yok. Koyma sana gösterdim ne zatırla. İyi akşı. Bak. Aa, balık tuturam. Ne balık tuturam? Balık hala tutmamışam. Şimdi gelmişim. Ben kabak. Kabak pişiyi. Balık tutsam sana konak ediyordum. Dayı, sağ ol. Ben gidiyorum. Çok sağ ol, yakışıyor. Sağ ol. Yine gel. Ne? Yine gel. Çok sağ ol, sağ ol. Sağ ol. Elvis balıkçıya xudafiz deyip seyahatini devam ettirir. Bu yerde yaxşı deyiblere düz yolda gezə bilmir, daşlıqda rəqs edir. Bu sözü əbəs yerə demədim. Elvis ki ac oldu, başı hərlənir. O de, bu da nəticəsi. Görəsən xəsarət almayıb ki. Əşi, Elvis bilir ki, bu əziyyətin arxasında dadlı ləvəngi, təndir çörəyi durur. Ona görə də hər azaba qatlaşır. Yoluna davam edən səyyah, yabanı halda bitən nar ağacından meyvə dərib yemək istəyirdi ki, arzusu ürəyində qaldı. Ha, nar! Nar! Kaldı. Ah.
Sen artık payda hazırlamış ha, yani yolda yersen. Ha, buna? Evet, oo, çok sağ ol. Yani yolda yersin. Ha, çok sağ ol. Allah razı olsun. Ha, burada kim var? Burada kim yoktu kardeşim? Burada lançadan, lançanda her otana cümleler. Buyurun. Ha, ha, bu kapı mı? Buyurun, buyurun. Ha. Hər halda Xəzər dənizində çimmək fikrin yoxdur. Mənə dəniz verin. Lənkəran şəhərini gəzə-gəzə gəlib çıxdı 2 dəfə Sovet İttifaqı qəhrəmanı general-mayor Həzə Aslanovun ev muzeyinə. Elvis, birdən burada bələdçilərdən yemək, çay istəyərsən ha? Amandı eləmə, biabır eləyərsən bizi. Budur, kimə deyirsən? Kim var burada? Acmışam, mən yemək istəyirəm. Ha. Salam aleyküm. Xoşməlisiniz. Çox sağ ol. Buyurun. Çok sağ ol. Acmışım, ben yemek istiyorum. Buyurun, bura idarədir. Həzə Aslanovun ev muzeyidir deyə. Sən ilk dəfədir burada olmuşsunuz. Aa, bilmirəm. Buyurun, xoş gəlmişsiniz. Çok sağ ol, çok sağ ol. Ha, bura nedir? Bura general Həzə Aslanovun ev muzeyidir. Aa. Buyurun, keçin, sizi muzeyimizlə tanış edəyək. Ay, yaxşı. Bir dəfə Sovet İttifaqı qəhrəmanı, tank qoşunları, qvardiya general-mayoru Həzər Hədoğlu Aslanovun ev muzeyi 1969-cu il 9 may qələbə günündə açılmışdı. Muzeyin 5 ekspozisiya otağı vardı. Gördüyünüz bu birinci otaqda Həzər Aslanovun anasının işlətdiyi ev əşyaları qorunub saxlanılır. Burada Həzər Aslanovun hərbi məktəbdə oxuduğu illərdə çəkildiyi şəkillərdir. Həzər Aslanov 1924-cü ildə hərbi Zaqafqaziya məktəbinə daxil olur. Elvis, Həzə Aslanov haqqında kinorejissor Rasim İsmailov 1985-ci ildə Sizi Dünyalar Qədər Sevirdim adlı bədii film deləntə alıb. Nə? Ha, bu başqa məsələ. Əlbəttə. Elə bu saat. Elə yarım saat oradayım. Eşittim. Hamısı ona görə düzəldi ki, qışqırdım. Sen bugün gelirsen ha? Akşam 10'da. Sana bir mektup veririm. Bakı'dan yola salarsın. Ben Kerem'e? He. Hele Bakı'dan giden yoldaşlar olsa veririm. O daha tez olur. Ha, sağ ol. Bugün saymışam Mehmet. Düz 4 il 10 aydır ki hərbi paltar əynimdən çıxmır. Özün necə hiss edirdin? Həh, yadırqamışam. Bəs çay içmirsən, özüm dəmləmişəm. Həh, gecikirəm. Bir mürvət bənə də dadına bax. Bəsdir, bəsdir. Tut mürəbbəsi. Qaynanam pişirir. Azasana, bura yaşayır.
Bəli, Həzər Sultanov bu həyətdə, bu evdə yaşayıb. Evləri yəni əvvəl başqa formada olub, amma bu binanın yerində olub. Sonra 69-cu ildə yenidən tikilib, fəaliyyətə verilib. Doğda. Burada Həzər Sultanovla bağlı olan şəxsi əşyalardır. Həzər Sultanovun öz işlətdiyi arxa çantası olub, bu saatı maşında işlədib, öz işlətdiyi maşın saatıdır. Ev muzeyində qonağın uzaq Nigeriyadan gəldiyini bilib, qonaqpərvərlik nümayiş etdirirlər. Ac Elvis'i Seylon adasında yetiştirilen çaydan heç de geri kalmayan Lənkəran çayına qonaq edirlər. Nuş olsun, ay Elvis! Bu kadar, ne istiyorsunuz? Yine soruşa bilirsiniz. Bildiğimden siz Nigeriya'dan qonaq gelmişsiniz. Çok sağ ol. Bir de size bir tane çay dəvət edelim. Çay? Lənkəran çayı get, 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 get. Buyurun. Çok sağ ol. Hara? Buyurun, bir tane size çay dəvət edelim. Lənkəran çayı için. Okey. Çok sağ ol. Çok sağ ol. Bu Lənkəran çay. Lənkəran çay that lady. Çok sağ ol hanım. Gedirəm. Çok sağ ol. Çok sağ ol. Nə vaxt istəsiz gələrsiz qonağımız olarsınız. Ha, bir dəqiqə, bir dəqiqə. Ha, bu hediyedir. Çok sağ olun. Teşekkür ederim. Çok sağ olun. Sağ olun. Yaşıyor. Oldu. Səyyah qardaş, bu innaba ağacını kiçik yaşlarında Həzə Aslanov özü əkib. İstəsən meyvəsindən yiyə bilərsən. Elvis, innabdan hazırlanan mürəbbə öskürəyi müalicə etmək üçün ən yaxşı vasitələrdən biridir. Şirindi, dadlidi. Süper. Süper. Bu deniz değil yoksa? Elvis, bura deniz değil, Lənkəran çayıdır. Yaz ve payız fəsillərinde gür sulu olur. Siz hələ operatorumuz Sahib Məmmədova bir baxın. Çəkdiyi kadrlar maraqlı olsun deyə görün hansı əziyyətlərə qatılır. Sahib, ehtiyatlı ol. Nə yürümüşəm, su istəyirəm. Elvis az getdi, üz getdi, dərə təpə düz getdi. Gəlib çıxdı Mamusta kəndinə. Qardaş, ora təndirxana deyil, dəmirçi emalatxanasıdır. Elə acıb ki, gözü ayağının altını görmür. Salam aleyku. Aleyküm salam. Ayda, ay mama. Huz istəyirəm. Nə elədim, dağıttın, xaraba elədin ki buranı. Huz istəyirəm, xayş edirəm. Yaxşı, qonaqsan da əyləş. Əyləş, üstünü götür, əyləş. Bu üstü? Vali, vali, əyləş. Yaxşı. Bura? Ha, əyləş, əyləş. Ha, çox sağ ol. Hərə öz işini görsə, daha yaxşı olar. Axı, əlini əzə bilərsən. Məndən deməkdir, özün bil. Bu çətin sənətdir, qardaş. Ver, mən də vurum. Verərəm, indi verərəm. Okey. Gəl. Gələ, vur, güzəl, kəs bunu, bunu belə kəs. Uyda! Görürsə, çətin sənətdi, sənə deyirəm çətin sənətdi. Ay, mama! Ha, çətindi, yo, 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 yo. Çətindi, sənə deyirəm o çətin sənətdi. Papa. Acmışam, xayiş edirəm. Mən çay, su, nə biləyim, istəyirəm. Nə ilə, gedək çay içək, gedək. Ara? Bırak yersən.
Bura? O taraftayım. Yaxşı. Bu iş lazım değil, istemiyorum, çatın değil. Dəmirçi Şasif dayı səyyahı şirniyyatla çay süfrəsinə qonaq edir ki, həm qonağın mədəsi aldansın, həm də biraz dincini alsın. Xoş gəlmişsən. Çox sağ ol. Oradan gəlmişsən. Mənlə gələ. Çox sağ ol. Yaxşı ha. Necəsiniz? Yaxşıdır Azərbaycan. Xoşuna gəlir. Sen bal da bal, arı balı, arı bizim özümüzündü. Arı bal. Bal. Herkesin için ye, tök buna, bunun içine ye, çay da getirelim. Tök çay da getirelim. Valla buna bilmiyorum. Elvis, az ye şirniyattan. Görmürsən, dayı səni necə təəccüblə süzür. Elvis armudu stəkanda çay içirdi ki, birdən... Adam nə elədin? Uyda! Yandırım! Yox! Evi yox, evi yox. Gəl, gəl, yansa da Elvis Mamusta kəndində səyahətinə davam edir. Ağsaqqaldan tutmuş məktəbli şagirdə qədər kim səyahın qarşısına çıxırsa onu evinə qonaq aparmaq istəyir. Deyirəm, bəxt çox yaxşı şeydir. Salam uşaqlar. Necəsən? Yaxşı, yaxşı, yaxşı. Adı nədir? Elxan. Elxan? Salih. Jovi. Mənə adın Elvis. Çok sağ, çok sağ. Hara gerisiz? Kendi. Ara? Kendi. Hara ne olur? Hiç ne? Gezmeye gidiyor. Gezmeye? Biz buraya da gezmek de. Yakşı? Davay. Birce bu çatmırdı. Elvis velosiped sürür. Ama öz aramızda yaraşır ha. Bam bam, Adonis'is buns bam. Dun dun, bet you wanna taste it. Bam bam, bet you wanna taste it. Mən bizim bu Elvis'i çox yaxşı tanıyıram. Sifətinə bir dəfə baxan kimi bilirəm ki, o necə acıb, bəlkə qarpız alasan. Kim var burada? Kim var burada? Mənim. Ha. Neçədi? Onu axsan sənə hədiyə verirəm. Hədiyə? Doğrudan? Çox sağ ol. Oyda! Huz istəyirəm, xayiş edirəm, bir dənə ver. Olmaz, düşdürdü, verdim də hədiyə. Sağ ol. Elvis axır ki, özünü yaxınlıqdakı təndirxanaya sala bilir. Qonaqpərvər Lənkəran sakinləri Elvis'i doyurmağa çalışsalar da, onun ac qarnı doymaq bilmir ki, bilmir. Mandolin! Süründür. Salam aleykum. Salam. Yaxşıyam. Bura döndürdür. Acmışam. Elvis, daha nə istəyirsən? İstədiyin yar idi, yetirdi pərverdigar. Bu nədir? Lavangi. Bəli. Ondan sonra ləvəndi. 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 Bak, bunun içində. Bu nədir? Bu ləvəndidir. Ləvəndi. Lavangi.
Bunlar hangisi? Böyle veriyor. Aa! Hem var halı. Doğrudan. Bizlere bunu çok sağ ol. Çok sağ ol. Sağ ol. Sağ ol. Allah razı olsun. Azerbaycan'da ilk defa 10 Dekabr tarihinde Bakı Kristof Hall'da mühteşem Filip Kirkorov konserdi. Rus estradası kralının Ya adlı şovsunun biletlerini Ticketbox satış noktalarından elde edebilirsiniz. Əlaqə nömrəsi 012 310 0004. Oktyabrın 29'undan Intersirk 3. İtalya sirkının pelengler atraksiyonu şehrimizde. Çili, Rusya, İtalya, Belarus, Guatemala ve Ukrayna artistlerinin iştirakiyle mühteşem sirk programı. Geyri adi illüzya, ehlileştirilmiş heyvanlarla rengarenk nömrələr, hava cimnastları, akrobatlar, transformasiya, şenklon, rob ve daha neler. Əlaqə telefonları 597-25-95, 597-28-48. Shoppingi sevirəm, uduzmağı isə heç sevmirəm. Bu şovda uduzan komanda əli boş keçmirmiş. 600 manata bütün qardrobumu təzələyə bilərəm. Əlimin duzu var deyənlər, əylənərək yarışmağı sevənlər, qızana kimi reality şovsunda iştirak edərək hər ay 600 manat əldə edə bilərsiniz. Əlaqə üçün 051-671-6221. Zəngləri işləyir bunların, yoxsa... Bu dəfə biz Aşıq Zülfiyənin ev gördüsündəyik. Oğlu ilə bir yerdə yaşayan sənətçi onun hansı işlərinə qarışır? Qarışırsınız Babəkin işinə, yoxsa? Bax, burada hansı işin? Kimlər nə üçün Zülfiyə xanıma irad tutdu? Niyə belə oynaq mahnılara çox yer verirsən, nə bilim belə ara mahnılara yer verirsən? Hər kəsin sevgisini qazanan məşhuru doğma nəvəsi niyə sevmir? Oynayalım ki, məni çox istəmir, ancaq babasından qırıq. Bu bazar saat 11-də ev gördüdə. Bu taksi bildiyiniz taksilərdən deyil. Həm gedəcəyiniz ünvana aparır, həm də qazandırır. Bir daha salam, mən sizi təbrik edirəm. Siz Ayrbet evinin evində taksi verişin qonağısınız. Səhv cavab kimi utandırdı? İştirakçılarımızı bu həftə taksidə izləyə bilərsiniz. Yaşın neçə olur olsun, unutma. Böyüməyin sonu yoxdur. Elvis bilir ki, Lənkəranda Xəzər Lənkəran adlı futbol klubu fəaliyyət göstərir. İndi də idman etmək həvəsinə düşən səyyah üst tutur Lənkəran şəhər uşaq gənclər idman məktəbinə. Amma bilmir ki, icazəsiz stadiona daxil olmaq olmaz. Salam aleykum, salam. Ha, mən futbol oynamaq istəyirəm. Kim səni bıraxıb bura? Ha, mən qonayam. Qonayam sən? Bəli. Sən bilirsən də Lənkərandasan. Ha, bilirəm. Futbol oynamaq istəyirəm. Yaxşı, bəli. Bax, forma da giymişəm, bir də yaxşı. Gecədə müəllimlə səni tanış edeyim. Hansı müəllim? Baxtiyar müəllimlə. Ha. Baxtiyar müəllim, qonaq gəlib bizə. Çox gözəl. Salam aleykum. Heç olarmı ki, Nigeriyada doğulu boya başa çatasan, amma futbol oynaya bilməyəsən? Stadionda Ac Elvis'dən imza istəyənlər belə oldu. Ulduz oldun belədir də. Elvis elə bir oyun nümayiş etdirdi ki, hətta onu buraxmaq istəmirdilər. Amma bizim Elvis'ə futbol yox, ac qarnı maraqlıdır. Ha, məlim. Nədir?
oynayayım. Yaxşı oynadın. Yaxşı. Bəlkə qalasan uşaqlarla oynayasan futbol. Ha, yox, sağ ol, çox sağ ol. Gedirəm. Sağ ol. Görüşərik. Ha. Salam aleykum. Salam aleykum. Ha, mən Lankara qonaq gəlmişəm. Acmışam. Düzün bana gelmişsin. Lankara hemşire kapıları konar ucunu açırdı. Aaa. Çok sağ ol. Evine gelmişsiniz. Çok sağ ol. Buyurun. Çok sağ ol. Elvis, axı göğertini belə yemək olmaz. Deyəsən Afrika'da süfrə mədəniyyəti tam başqadır. Budur, Elvis'i Cənub regionunun şah yeməyi sayılan ləvəngiyə qonaq edirlər. Toyuq ləvəngisinə. Ye doyunca, ye. Elvis. Elvis, bunlar hamı səndir. Bu nə? Ya, bunu o payı qoyub, götürürlər, o payı qoyursan burada. Çörəklə ye, çörəklə. Dura. Boş boşuna yiyirsən. Dura. Olar onu yiyin sonra onu yiyersin. Çörek. Bununla? Ha bununla yiyin. Onu çörek de. Çörek de. Boş boşuna yiyin. Ha. Bak. Dur su. Su da susayım sen sen. Su. Adını sağ ol. Ha iyi. İyi pis sesle iyi. Başka donalarımız da var. Onlar da yiyecek. Ne da iyi. Ne sen yiyemiyorsun? Ben de yerim. Rahat olun. Ha. Xayt edirəm, duz da. Bir şey saxladı, süpürdü, mən yerəcəm, narahat olun. Ha, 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 ha. Amma xayt edirəm, siz duz danışın, hamısı mənimdir. Hamı, hamı. Hamı o. Deyil. Yaxşı. Hissə-hissəyi, yavaş-yavaş yedir, yavarı yedir. Yavaş yok. Sənə yedim daha, bu xiyarı yer. Ve? Bu yeri bastıracağım. Nigeriyada bu kadar yemek yiyirsən, ha sen, gündə? Ne? Nigeria'da. Böyle yemekler var, böyle yemek yiyirsiniz orada. Böyle? Böyle var ama buna yoktur. Levengi. Bu levengidir. Aha, yoktur. Lankara'nın en güzel. Aa, Lankara. Çok da ben yaşıyorum. Levengi ama yemiyorum. İndi birinci yiyorum. Bu ne olur benim sizde? Güzel levengi. Güzel güzel. Güzel güzel atmazlar. Sizlerle adeli kaynadık böyle. Böyle. Diqqət, diqqət, əziz xanımlar. Əgər siz də toyuq ləvəngisi hazırlamaq istəyirsinizsə, o zaman tez kağız qələm hazır edin. Ləvəngini hazırlamaq deməli, qozdur. O qoz ləpəsini görsən də, onu qadın hazırlar. Bəli. Qoz ləpəsidir, soğandır, duzdur, istiyotdur. Alça turşusu, az-maz vurdur ona ki, üzərinin içində qoyulandır. Yəni qoç maşından çəkilir, soğan maşından çəkilir, sıxılır, suyu çıxır. Yəni qoz da çəkilmiş, soğan ona qatılır, duz istiyotu vurulur. Bir az-maz alça turşusu bizdə olur. Qarəndə turşu olur. Onu da vursan, turşuya qatırsan, qoysa düzələmək gəlirsən. Nətə görə qat? Yox, pişməyənin fərqi yoxdur. Bunu, yəni ləməngini Qızardıb yerə deyilmək olar. Yəni, düzəni sən sağ düzək ki, qızardı. Çünki ləvəngin içində pişir. Ləvəngin içində. Azca belə ləvəngini qızardıb, tavada qızardıb deyilmək olar. Yaxşı. Elvis bir balaca doyandan sonra ev sahibi ilə sağollaşır. O, qonaq üçün yol azüqəsi də hazırlayıb. Amma görün, Elvis nə edir? Çox sağ ol. Sən sizi payızatda hazırlamışam. Bəcə bir an yoldan azasam. Yaxşı. Çox sağ ol. Allah razı olsun. Sağ ol. Mən buna götürürəm. Ha. Çox sağ ol. Sağ ol. Ooo! Arabiya. Bakırsan. Bakıram, həmişə buna bakıram. Ha. Darıqma, Arabiya bak. Sən siz payda hazırlamışam, yəni yolda yersən. Ha, buna? O, çox sağ ol. Yəni yolda yersən. Ha, çox sağ ol. Allah razı olsun. Ha, burada kim var? Burada kim yoktu kardeşim. Burada Lankara'dır. Lankara'da her otara cümlüler. Buyurun. Ha, ha, bu kapı. Gel, buyurun. Ha. Elvis gəzə-gəzə gəlib çıxdı 1747-1786-cı illərdə inşa edilən dairəvi qalaya. Elvis, sən bilirsənmi ki, bu qala böyüklüyünə görə Bakı qalasından geri qalmır.
Dairəvi qala 1970-ci ilə kimi həbsxana kimi fəaliyyət göstərib. 2001-ci ildən isə dövlət tərəfindən tarixi abidə kimi mühafizə olunur. Lənkərana gələsən, burdan ucuz portağal, limon, balıq almayasan. Yəqin Elvis də az-çox cənubda yetişən meyvələr haqqında məlumatlıdır. Elə buna görə yolunu şəhərin mərkəzi bazarına sal. Bazar nə bazar? Kim alır, kim satır? Ürəyin nə istəyirsə, burdan tapmaq olar. Elvisdəki daşdan yumuşaq nə olsa alır, yiyir. Deyəsən, indi də balıq almaq fikrindədir. Görəsən, qiymətlər necədir? Salam. Ha, salam. Ha, ha, ha. Bu neçədir? Birinci balıq. 5 manata. Sənsin 5 manata. 6 manata verəm, sənə 5 manata verəm. Bu? Ha, bu. Dəz bu? Bu 2 manata, 12 manata. Onu danışdırın, çəkdirin. Sağ ol, bazar olsun. Sağ ol, sağ ol. Elvis, yer kökünü icazəsiz yedin. Heç olmasa limonun pulunu ver. Belə olmaz axı. Limon. Ay! Tuşku. İndi də bizim bu ac Elvis üzümün qiyməti ilə maraqlanır. Hmm, görəsən, Nigeriyada üzüm yoxdur mu? Haa, nədən bələsiniz? Dəncəsiniz? Sağ ol, salamat ol. Ha, ha, ha. Bu kilo neçədi? 2 manat. 2 manat? Bəli. Haa. Bəs bu? 2 manat. Kilosu? Bəli. Ha, ha, ha. Çox sağ ol, bazar olsun. Sağ ol. Sağ ol. Aa, siz bir buna fikir verin. Elvis Lənkəran sakinini məcbur edir ki, onu evinə qonaq aparsın. Bircə elə bu çatmırdı. Salam mələk. Aleyküm salam. Xoş gəlmişsən. Çox sağ ol. Necəsin? Yaxşıyam, yaxşıyam. Gedə evə qonaq eləm ki. Ayıb yox. Yemək var? Var, nə yoxdur. Hansı yemək var? Mən yemək Azərbaycan yeməli, ən yaxşı. Aaa, ayıb yox, gedə. Hansı tərəfdə, bu tərəfdə yoxsa? Bu tərəfdə. Bu tərəfdədir. Uzaqdır. Uzaqdır. Uyda. Ayıb yox, biz gedə. Sən demə, artıq Elvisin böyük bir tamaşaçı ordusu var. Hamı onunla görüşüb, söhbət etmək, şəkil çəkdirmək istəyir. Ac Elvis artıq deyəsən superstardır. Sən haradan gəlmişsən, necəsən? İyi, yaxşı, necəsiniz? Yaxşısan, şükür Allah. Çox sağ ol. Xoş gəlmişsən Azərbaycana. Çox sağ ol. Çox sağ ol, çox sağ ol. Şükür Allah, yaxşıdır, bolluqdır, Azərbaycan əladır. Elvengi. Azərbaycan belə. Sağ ol. Elvis, meyvə tərəvəzi yeməzdən öncə onları yumaq lazımdır. Yoxsa bu sağlamlığa zərərlidir. Özün bil, məndən deməkdir. Aa, çox var. Bu neçədir? Oduz kəpi. Yaxşıdır, dadlıdır. Bəs, bu nədir? Armud. Nə? Armud. Armud. Belə ye, yoxsa pişir. Ye. Bundan yiyəcəm, mənə də gülləyəm. Dadlıdır. Sağ ol. Gədirəm. Bazardakı satıcı mandarini qabıqla yiyən alıcı birinci dəfədir ki, görür. Ay Elvis, sən bilmirsən ki, mandarinin qabığını soymaq lazımdır. Mandalin. Necəsiz? Şələ. Aha. Başqası. Sağ ol. Çox sağ ol. Çox sağ ol. Şuradan. Hə? Ayıb.
Elvis gah çiğ lobyanın dadına baktı, gah xiyar yedi. Axırda da bir görün nə etdi. Satıcı xanımdan yemək istədi. Deyəsən, onun Elvisə yazdığı gəldi. Acmışam, yemək var bura. Çörək nə biləyim, siz yemək... Çörək, çörək bez. Bu nedir? Soğan. Soğan? Ah, bu soğandır. Yok, o buna soğan. Buna? Nedir? Dablidir. Vay vay vay, siz bir buna bakın. İndi de limon satır. Yəqin ki, limon satıb puluna yemək alacaq. Ooo, salamu aleykum. Nə gəlsin? Limon. Ha. Neçədir? 500 bir mana. 500 bir mana? Mən də satıram. Sən də bir dövrün verərsən bir mana. Yaxşı. Limon. 5 dana 1 mana. 5 dana 1 manat. 5 dana 1 manat. Ha. Sonra madalin de var, ne bileyim, buna de var. Ha. 5 dana 1 manat, limon. 5 dana 1 manat, tezge. 5 dana 1 manat. Bir manat. Ondana verirsen, ondana ver götürürüm, gel. Ha? Ondana ver. Ondana? Oradan ver, sen buradan. Ha. Paket var, paket. Ondana. On. 4, 5, 6, 7, 8, 9, 10. Güzel, bir tane. Bana koyu. Pul hanı. Ben de bana pulunu veririm ben. Ben? Kuna gelmemişim ben, hani kuna kadar da. Yok, ben siz bana pul ver. Gözlerle kara, gözlerle kara, gözlerle kara. Selamünaleyküm. Necesin? Sağ ol, çok sağ ol. Hanım evi, hadedir. Buradadır kardeş. Burada? Böyle, buradan zemin otomuza keçin. Hoş gelmişsiniz sizler. Çok sağ ol, bizim çok sağ ol. Bizim Azerbaycan ölkəsinə güzel. Diyara hoş gelmişsiniz. Gəlin qonağımız olun geçen. Ay, hoş oldu. Sizin bir de güzel bizim vətənə gəlib yad eləməyiniz. Buyurun bu da xan evi. Gəl qonağımız ola bilərsiniz. Nə qulluq, mən hazıram. Sağ ol. Qardaş. Sağ ol. Yaşın çay tarlalara, dəhdəhlim olun sarı. Elvis səyahət etdiyi yerlərdə təkcə yemək yemir. Rayonda yerləşən tarixi memarlıq və mədəniyyət abidələri haqqında da məlumat toplayır. İndi qarşısında dayandığı bu evi Mirəhmət xan Talışinski gözəlliyi müsabiqəsinin qalibi seçilən həyat yoldaşının şərəfinə tikdirib. Hə, deyəsən xan evinin girişindəki güzgü doğrudan da sehirlidir. İnanmırsınız? Düzgün, bu diyanda gözü kimdi? Elbette ki bu sensin Elvis. Gel. Səyyahı xan evinin bələkçisi qarşılayaraq onu bu tarixi məkanla tanış edir. Mən birinci dəfə burada. Necə olsun? Böyle. Şəhsə tanış edin. Mirəhmət xan Mülkoğlu və Üçay Millət Nəşri Fransız memurları tərəfindən, öz yoldaşı Toray xanımın şərəfinə və indi bu muzeydə, bu binada muzey fəaliyyət göstərir. 1991-ci ildən tarixdə yaşlı muzey bu binada fəaliyyət göstərir. Elvis, səbirli ol, muzeydə yemək olmur. Gördüyün əşyalar muzeyin eksponatlarıdır. Onları da ki, nəinki yemək, heç toxunmaq da olmaz. Haa, alman, ye buna. Xey, kiməldir. Yox? Kiməldir. Ha. Haa, nə sikilim. Elvis,
Ve sitrus meyvelerini çok sevir. Yoksa niye böyle hündür bir hasara aşıp uğurluğu Özünü gözlə. Dayının əlində kötək var. Ay mama! Vurma nam, mən bunayam. Ay! Ah! Ay mama! Xahiş edirəm. Mən bunayam. Ha, xahiş edirəm. Vur mana. Oğlum da söyləsən. Ha? Oğlum da söyləsən. Ha. Beni bilirdim ben sana. Xahiş edirəm. Xahiş edirsən, indi xahiş edirsən. Gel, benim qonağımsan, çok sağ ol. Ha, çok sağ ol. Selam aleyküm. Bir de elindesin, aleyk selam. Ha. Bir daha elindesin, öyle uğurur. Gel derim sana bana. Madi Ali. Ay Allah, çok sağ ol. Sağ ol. Sağ ol. Ha, dayı. Ha, aman derim. Niyə də yox? Elvis, məncə səndə alınar. Onsuz da Azərbaycan Dövlət İqtisad Universitetinin tələbəsisən. Biznes iqtisadiyyat üzrə təhsil alırsan. Çolak hazırla o yerin, sonra peynlə, mal peyni ilə. Siz? Kapağı qarışdırıb, əkirsən. Haa. Yuvaya qoyub, əkirsən. Yaxşı. Haa. Əkəndən sonra da bir litrə kimi su bıraxırsın dibinə. Həmin su olsun. Haa. Tərkidir öz yerini, o yaxşı tuturur. Ona ildə iki dəfə dərman vermək lazımdır, azı. Ki, bu yarpağın dalında o yumurtası var. Ha? Ah, yumurtası var burada. Şahatların yumurtasıdır. Eğer o dermanı vermesen, o kapkara kara alacak. Ha. O sana meyve vermez. Elvis limon və mandarin o qədər yedi ki, mədəsi lap köpdü. Səyahət zamanı məşhur nənələr qrupunun sorağını eşidən qəhrəmanımız üz tutdu separadi kəndinə. Fikirləşir nənələr ürəyi yumşaq insanlardır, onu boş qaytarmazlar. Aylılı qızı uzaqlaqladı, aylılı qızı uzaqlaqladı. Yaşın neçə olur olsun, unutma, böyüməyin sonu yoxdur. Mobil rabitənin keyfiyyətindən danışacağıq. Niyə ucqarlarda şəbəkə zəif olur? Məktəbin uzaqlığı problemi. Niyə bizdə məktəb avtobusları fəaliyyət göstərmir? Həkimləri narahat edən əsassız çağırışlar. 103 xidməti pullu ola bilərmi? Həftə ərzində müzakirə olunan bu və digər mövzular bugün saat 13:30-da həftənin ardıcada. Zəngləri işləyir bunların, yoxsa... Bu dəfə biz Aşıq Zülfiyənin ev gördüsündəyik.
ile bir yerde yaşayan sənətçi onun hansı işlərinə qarışır? Qarışırsınız Babəkin işinə yoxsa? Bax burada hansı iş? Kimlər nə üçün Zülfiyə xanıma irad tutdu? Niyə belə oynaq mahnılara çox yer verirsən, nə bilim belə ara mahnılara yer verirsən? Hər kəsin sevgisini qazanan məşhuru doğma nəvəsi niyə sevmir? Oynayalım ki, məni çox istəmir, ancaq babasından ötürü. Bu bazar saat 11-də ev gördü də. Müstəqilliyimizin, ərazi bütövlüyümüzün qarantı, qüdrətli Azərbaycan ordusu. Müstəqil Azərbaycanın ilk fədailəri, Qarabağ qazilərinin döyüş yolu. Qürurumuz, ant yerimiz olan şəhidlər. Bütün bunlar əsgərin bu sayında. Bu taksi bildiyiniz taksilərdən deyil. Həm gedəcəyiniz ünvana aparır, həm də qazandırır. Bir daha salam, mən sizi təbrik edirəm. Siz ARB TV-nin efirində taksi verişin qonağısınız. Səhv cavab kimi utandırdı? İştirakçılarımızı bu həftə taksidə izləyə bilərsiniz. Heç kəs Xoşqədəmin yaşayacağına inanmırdı. Amma o, həyata döndü. Kör peşman gəldik. Sonradan xəbər çıxdı ki, dirilib Xoşqədəm. Xoşqədəm Quliyev həqiqətən də huşsuz olduğu halda bütün hadisələri görürdü mü? Dönümləri əpəndəyə baynısasına aparana qədər mən hamını özümü görürdüm. Kənardan elə bil ki, kənar bir adamı görürəm. Bak, beləsini mən gördüm. Bütün bunlar bu həftə təhlükə var da. İnsanlara dayaq ol. Birinin yuvası, birinin dərmanı ol. Nənələr Elvisi əvvəlcə çay süfrəsinə, sonra da çay mahnısına qonaq etdilər. O da başladı qol qanad açıb oynamağa. Gəlin, gəlin, xoş gəlmişsiniz. Salam aleykum, necəsiniz? Xoş gəlmişsiniz, yaxşıyız, sağ ol. Neçə dəfə dizən gelirəm, haradasan, niyə gəldin? Acab eləmişsən, həmçə siz gələsiniz. Allah üstünü götür, gələ elə. Üstünü də götür, gəl otur bizim yanımızda. Haa. Gəl otur burada. Bu nənələr də sizin şərəfinizə bir dənə çay mahnısını oxusun. Çay gəlsin, çay gəlsin. Çay içək mərcanım. Çay gəlsin, çay gəlsin. Çay, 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 bin bir dərdin dərmanı. Çay, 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 harmoni istəkəndə çay. Yürəyimiz yananda çay. Adlısan, dadlısan, çay, çay, çay. Ətirlisən, dadlısan, çay, çay, çay. Abalam, çay, çay, çay. Məqmərli çay, çay, çay. Çay gəlsin, çay gəlsin, lazım deyil soruşma. Çay gəlsin, çay gəlsin, verin yeməkdən qabaq. Çay, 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 armudu istəkəndə çay. Yürəyimiz yananda çay. Adlı sən, dadlı sən, çay, çay, çay. Ətirli sən, dadlı sən, çay, çay, çay. Çay, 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 atırdı çay, çay, çay. Çox sağ ol, çox sağ ol, çox sağ ol. Nənələr də Ac Elvis haqqında azdan çoxdan eşidiblər. Xasiyyətinə bələd imişlər. Ona görə də lərgə plov, boranı plov və badımcan ləvəngisi hazırlayıblar ki, təki qonaq razı getsin. Qonaq da ki, nə qonaq? Bu səyahəti çox məhsuldar keçdi. Ləvənginin 10 növü qalmadı ki, cənublular ona daddırmasın. Hə, yemək qədi, yemək qədi. Nə olub sizə? Bir dəqiqə gözləyin, yemək çəkəcəyim siz üçün, yiyərsiniz. Ha, belə? Bəli, belə. Ha, ha, ha. Ha, bir, iki, üç. Hamısından verərəm, yiyərsiniz. Hamısı? Hamısından yiyərsiniz. Yaxşı. Necə pişirir? Onu sütlə pişiririk. Sütlə?
Sud ilə. Sud. Ha. Oranı da doğrayırıq. Bu şeyi düyünü istadırıq qabaqcadan. Bunu da doğrayırıq. Azma sözgə görə biraz buna pasik də satırıq. Sonra qalır. Yarım saatdan sonra bunu süd tökürüz. Bunun üstünə qarışdırırıq. Bunu belə bişiririk. Bunlar ki, bu badımcandır. Badımcan. Badımcan. Lavengi eləmişik. Hmm. 100 gram koza bir baş soğan gedir. Hmm. Yekə bir baş soğan gedir. Onu da istəyirsən zövqə görə, istəyirsən çiğ lavengin hazırla, istəyirsən ki bişmiş lavengi, bu bişmiş lavengidir. Bişmiş lavengi. Ha, doğrayırıq, soğanı doğrayırıq, azmaz pörtdürürük, sonra ona koz qatırıq. Hmm. Somaq istiyordunuz. Bunu belə bişiririk, badımcanı qaynadırıq, qoyuruq daşın altında, onun acı suyu çıxır. Acı suyu çıxandan sonra istiyot düz şey ona vururuz, sonra lavengini salırıq onun içinə. Bu isə larga puludur. Larga pulunu da bu gecə bu largeni istadırsan, düyünü gündüz istadırıq. Bunu da bir-birinə qarışdırırıq. Biraz. Onu da qarışdırırıq, bu larga pulunu ancaq gərək balıqla yiyəsən, bu balıqla. Şor balıqla yemək lazımdır. Diqqət, diqqət, səsinə, özünə güvənən xanımlar. Əgər nənələr qrupuna üzv olmaq, populyarlıq qazanmaq arzusundasınızsa, bu şansı qaçırmayın. Çünki qrupa ifaçı axtarılır. İstəyiniz varsa müsabiqəyə qatıla bilərsiniz. Bilmək olmaz, bəlkə ahıl çağınızda ulduzunuz parladı, dünyaca məşhur oldunuz. Əgər hansı nənə gəlmək istəyir bu qrupa, gəlsin, onları, onun səsini yoxlayək. Əgər səsi yaxşı olsa, bizim səsimizə uyğun olsa, biz məmuniyyətlə o nənəni götürərik öz qrupumuza. Sənin nənən var, biz onu götürək öz qrupumuza. Biz hətta ingilis dilində oxuyuruq da, onu da öyrədərik. İngilizce dili? Bəli. Bilmiyorum, mənim mama var. Mama var, gəlsin problem deyil. Elvis, xahiş eləyirəm, balığı yerkən son dərəcə diqqətli ol. Yoxsa bu məqamda sənin üçün çöpçü hardan taparıq? Nə olub, nə olub, ay yetim, nə olub? Bunu belə yeməzlər, bunun içində tikən var. Əbi yox. Yavaş-yavaş yiyin. Əbi yox. Qorxuram. Lap acında nə bilmişmiş bu. Su gəldi, buna aykət üçün su gəldi. Dələt dəyə. İdiyo. İdiyo. Bu yemək çoxlu. Su gətirir. Vay vay, balığın sümüyü qaldı boğazında. Sənə dedim axı ehtiyatlı ol. Eybi yox, nənələr sənin üçün ingilis dilində, bəli-bəli, ingilis dilində bir mahnı oxuyarlar, əhvalın yerinə düşər. Seçili kolos it, nanami mayıs biz kontom enam. Deliti kolos it, family god marit, nanami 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 god marit. Ole.
Elvis nənələrlə sağollaşıb səyahətinə davam edir. Hə, ay Elvis, niyə sən doymusan? Yoxsa sən ac qarına fotosesiya etdirməzsən? Mən burada yemək yiyəcəm. Acmışam! Elvis deyəsən. Elvisin boğazında balıq sümüyü qalandan sonra çox qorxur. Can şirin şeydir, bəs necə? Siz nə edirsiniz burada? Hı? Başqası üçün hazırlanmış masanı dağıtdınız. Nə? Siz öz başına bura niyə keçmisiniz? Acmışam, ben yemek istiyorum, günayam. Konaksız laf yakışır, biz konakperverik. Ne istiyorsunuz size benim gibi? Bu ne beni ver, başka var. Başka var. Ha. Size kaşen söl kuşu olan gerap levancı verebilirim. Ay yakışır, ver. Ben bunu doğratırım canım. O yakışır, yakışır, tez ol. Seyyah kardeş, yemeği ele yiyirsen laf iştaha geldi. Konağın diyesen lenkarandan ayrılmak fikri yoktu. Qeyd edim ki, Elvis nəyə də olmasa, azərbaycanlıların bəzi süfrə vərdişlərinə yiyələnib. Məsələn, yeməkdən sonra çay içmək vərdişinə. Buyur Elvis, bu da sənin üçün pürrəngi çay. O çay, getir, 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 tez ol, tez ol, tez ol, tez ol, çok sağ ol, sağ ol. Özü Afrikalı olsa da, şərq üslubunda dizayn olunan məkanlar Elvisin marağını çox cəlb edir. Vastaçlıya skazki, zaçem dim, ya stroyiş glaski, maniş, durmaniş, daraş pəti s taboy. Lankara ela yedim, lemon yedim, mandalin yedim, levengi yedim. Sağ olun.